Ermənistan xarici işlər naziri Ararat Mirzəyanın Avropa İttifaqı Parlamentinin xarici əlaqələr komitəsində çıxış zamanı səsləndirdiyi fikirlər riyakarlığın bariz nümunəsidir. Bu barədə Xarici İşlər Nazirliyinin Ermənistan Xarici İşlər Naziri Ararat Mirzayanın qeyd olunan çıxışına dair şərhində bildirilib. Qeyd edilib ki, Ermənistan Xarici İşlər Nazirinin Laçın yolu ətrafında yaranmış vəziyyətin müharibə yolu ilə həll edilməsi təklifi ciddi təhdiddir. Xarici İşlər Naziri Mirzayanın hərbi həll variantını təklif etməsi Ermənistanın tarixdən dərs çıxartmadığını və 30 il müddətində Azərbaycan ərazilərini işğalda saxlamasının nə ilə nəticələndiyini hələ də anlamadığını göstərir. Ermənistan tərəfinin bu avantura nın qarşısının alınması zəruridir. Görünür ki, 2020-ci il müharibəsindən sonra Ermənistanın üzərinə götürdüyü öhdəliklərin kobud şəkildə pozulması barədə Azərbaycan tərəfindən Avropa İttifaqı və digər beynəlxalq təşkilatlara, hətta parlamentlərə təqdim olunmuş danılmaz faktlara bu qurumlar tərəfindən əhəmiyyət verilməməsi Ermənistan tərəfinin növbəti dəfə cəsarətləndirib. Eyni zamanda Ermənistan xarici işlər nazirinin bu çıxışı Laçın yolu ətrafında yaranmış vəziyyətlə bağlı bir sıra beynəlxalq çevrələr tərəfindən verilmiş yanlış, sülhü dəstəkləməyən və revanşizmi təhrik edən bəyanatlardan ruhlandığı aydın olur. Ümumiyyətlə Ermənistanın ərazilərimiz işğaldan azad olunandan sonra beynəlxalq hüquqa və beynəlxalq qaydalara istinad etməsi, beynəlxalq təşkilatlara üz tutması və müdaxilə etməyə çağırması absurddur vurğulanıb ki, Azərbaycanın təşəbbüskarı olduğu üç istiqamət üzrə danışıqlarda Ermənistanın xoş niyyətlə iştirak etdiyi barədə Xarici İşlər Naziri Mirzoyanın səsləndirdiyi fikirlərin həqiqəti əks etdirmədiyi yaxşı məlumdur. Ermənistan tərəfi sülh gündəliyi üzrə təkliflər irəli sürüləndən sonra aylarla müraciətlərimizə cavab verməməklə yanaşı, prosesin irəliləməsi üçün əməli addımlar atmayıb və müxtəlif bəhanələrlə davamlı olaraq sülhə maneçilik törədib. Ermənistan tərəfinin növbəti dəfə görə Azərbaycanın eks-territorial dəhliz tələbi i ideyalarını səsləndirməsi əsaslızdır. Azərbaycanın məqsədinin guya etnik təmizləmə və erməni sakinlərin deportasiyası olduğu barədə əsasız iddialara gəldikdə, yüz minlərlə azərbaycanlıya qarşı etnik təmizləmə və kütləvi qırğınlar həyata keçirilmiş Ermənistan tərəfinin xalqların hüquqlarının təmin edilməsi sahəsində fikir söyləmək üçün mənəvi haqqı yoxdur. Laçın yolu ətrafında yaranmış vəziyyətlə əlaqədar Ermənistan tərəfindən dəfələrlə səsləndirilmiş və sonuncu çıxış zamanı da təkrarlanmış ideyalarla əlaqədar qeyd edək ki, Azərbaycanın təbii sərvətlərinin qanunsuz istismarının, bu sərvətlərin Azərbaycandan Ermənistana daşınması və yalnız humanitar məqsədlər üçün nəzərdə tutulmuş, Azərbaycanın suveren ərazisi olan Laçın yolundan suyu istifadə hallarının qarşısının alınması tələbi ilə dinc etirazlar Azərbaycan xalqının legitim hüququdur. Erməni sakinlərin yaşadığı Azərbaycan ərazilərində qeyriqanuni fəaliyyətlər Azərbaycanın milli təhlükəsizliyinə hədədir və belə fəaliyyətlərə son qoyulması zəruridir. Azərbaycan bundan sonra da öz milli maraqlarının və təhlükəsizliyinin müdafiəsi məqsədi ilə bütün lazımi tədbirləri görməyə davam edəcək. Deyə Xarici İşlər Nazirliyinin bəyanatında vurğulanıb.